<coughs> hər vaxtınız xeyr olsun. Mənim böyük Türk millətim və bu Türk ölkələrində yaşayan azsaylı qardaş və qohum millətlər, hamınıza sağlamlar olsun, hər vaxtınız xeyr olsun. Eee, bu gün Kərp yenilidir. Və bu münasibətlə sizi yenil münasibətilə təbrik edirəm bütün ailələrinizə, özünüzə və ailənizə can sağlığı, uzun ömür və gözəl və şən həyat arzulayıram. Qısacon deyim ki, bu yenil əslində qərb yenilidir, yəni Roma oğulların keçmişdə qeyd etdiyi və mən bu haqqda yazmışam, qeyd etdiyi Saturnalia bayramıdır. Əkim biçin işləri qutarandan sonra ümumiyyətlə keçmiş vaxtlarda quldarlıq vaxtında heç vaxt başqa bir zavod, fabrika olmadığına görə onlar 1 ay noyabrdan başlayaraq dekabrın axına kimi keş məclisləri düzəldirdilər və ə, bunun da adını qoymuşdular Saturnaliya. Nənsə bu haxta mən uzun danışmaq istəmirəm. Bunu yazmışam mən bir neçə ildir ki, yazıram. Ə, <coughs> vətədirəm. Bu yenil də bu ə, Christmas bayramı əslində sonradan əlavə edilib yenilə Roma Saturnalia bayramına. Ə, ə, Christmas güyəci İsa Xristosun bizdə İra İsa peyğəmbər gedir. Əslində fırıldaqçı olubdu, ölü dirildir, suyu çahıra döndərir özü bizə yaxşı fırıldaqlar edibdi. Və ona görə ə, O Yahudu milləti bu fırıldaq ərətdiyinə görə onu gedib Roma gubernatorundan xahiş ediblər ki, bu fırıldaqçı nasın və Roma gubernator da fırıldaqçını asıb. Asıb deyəndə belə olub da, əlinə ağını stolbiya vurublar. O xaç şəklində ölməsdə, düz oldu əlini bir də ayaqlarının ikisini üst üstə də qoyub da demir uzun demir məxla məxliyiblər ki, ölsün. Günün altında da. Am onu xilas ediblər ə, və Yusuf adlı bir tacir xilas edib. Bunlar Yusuf deyir ona. Və bu Yusuf onu yaralarını, deməli, əlində, ayağında olan deşikləri müalicə edib. Bu çox da çətin bir müalicədir. Və ə, İsa Xristosu göndərib Çinə tərəf, Roma tərəf göndərməyib. İndi fransız konspiraloji gücə əfsanəyə görə o gedib çıxı Fransa-ya, o öz dəstəsində olan bir dənə o sənə sən prostitutla o Rom Qərb ona Maria Magdalenadır, güya ki müqəddəs qadındır, amma əslində prostitut qovru eee gedib ki ondan bir qızı doğub həla Fransa da tamamilə boş və əhsənədir. Əslində İsa Xristos çinə tərəf qaçıb, çünki onun əlində olan deşiklərə görə onu təzəndən tuta bilərdilər, mucizə olunsa da yeri qalib. Və ona görə də o şərqə tərəf, çinə tərəf qaçıb ki onu romalılar tuta bilməsinlər. Və harda ölüb, nə tərəf ölüb heç kəs bilmir. Bu on astıqları günü keçib-gədilər ki, Sus Xristosun ölüm günü kimi əsrin başlanacağı hesab eləyirlər. Amma qətiən düz deyil. Sus Xristos ölməyib o vaxt. Sus Xristosun doğulma vaxtı da kasıb bir oğlan olduğuna görə bilinmir və öldüyü vaxtda bilinmir. Təxmini göstərişlərə görə öldüyü vaxtda heç kəs bilmir, amma doldu vaqti deyirlər payız ayı olubdu. Ona görə deyirlər ki, oktyabrdır o. Deməli, anadan olub. İndi o Christmas ki, dekabr deyirlər 25-inə keçiriz Christmas anadan olub, amma o qəti düzdür. O deməli oktyabrdanın o hələ ö, ö, deyilənlərə görə payız ayında, qış ayında yox. Nəsə eee Ramzanı təbrik edən bizim eee bizim isə yenilimiz Martın 21-indən 20-sindən 21-inə keçən gecədir. Yəni gecə gündüz bərabərləşir və yazın gəlişindən əlaqədar olaraq, baharın gəlişindən əlaqədar olaraq yeni Asiyada qeyd edilir. Bu Asiyalıların bütün ölkələrində qeyd edilir bu yeni il. və İran dilindəki biz İranın uzun müddət hakimiyyət hakimiyyətində olmuşuq. Təxminən min Ona görə də e, İran dilində bunu bu Asiyalılardan keçmə olsa da bu yeni il İran dilində Nowruz deyilir. Yəni yeni gün deyilir. Bizim dildə isə e, yeni gün demək olar buna, bahar bayramı demək olar və s. buna axtarıb tapmaq lazımdır ki, Türklər bu bayramın adına nə deyirlər? Çinlilərin nə dediyi məlumdur, Vyetnamlıların məlumdur, Koreyalıların məlumdur, amma biz Türklərin öz mədəniyyətimizi qismən itirdiyimizə görə bu fars sözündən istifadə edirik və ona Novruz deyirik əslində o bahar bayramıdır və bizim özümüzün spesifik sözümüz var ki, tarixçilər onu tapmalıdır. Bunun əsl adı nədir? Türk dilində, Çin dilində bilinir. Ha, indi mən e, bu gün sizə bu Qərbi yenilənin birinci günü e, sizə çox mühüm Türk strategiyasından danışacağam. Mənim bu danışığım əsasən Türkiyə Türklərinə aidddir. Lakin Azərbaycan Türklərinə də mən heç də Türkiyə Türklərindən ayırmıram. Biz bir yerdə siyasət aparmalıyıq. Bizim strategiyamız bir olmalıdır. Və bu strategiyanı mən deyirəm və indiyə qədər heç bir türk eee filosofa, Batsə və s. belə bunu demir söz sür ki rus əlaqəsi olan Rəcəb Tayip cibinə çalışan Rəcəb Tayip Erdoğan da bunu anlamır, başa düşmür. Erdoğanın savadı yoxdur və 20 ildir hakimiyyətdədir. İstir gəl ömrünün axirəcik hakimiyyətdə qala, lakin bunu türk millətinə ağır zərbə vurduğuna görə gərək türk və türkləri Erdoğanı radd etəsin hakimiyyət başından. Bil ki Erdoğan Türkiyə Türklərin düşmənidir. Onu mən indi strategiya deyəndə siz başa düşəsiz çox şeyi. Eləcə də Azərbaycanın ə, hakim qoyulmuş ruslar tərəfindən ə, eyni zamanda xaricilər də bu barədə rusları bəyəniblər. Çünki Azərbaycan soyulmalıdır. Soymaq üçün ora Qumarbaz, Narkoman, İlham Əliyev qoyulub. Bunu Rus Putin qoyub. Ə, hakimiyyətə və onu da müdafiə edir ə, və onun oğru olduğunu və millət düşməni olduğunu bilir. Ba adam qumarbazdır, o oğru başıdır, narkomandır və Azərbaycanın bütün pulunu oğurlayır. Təsəvvür edin ki, İlham Əliyevin pulu Azərbaycanın büdcəsindən ən azı, ən azı bir heç olmasa 10 dəfə çoxdur. Fikir ver oğurluğun dərəcəsinə görə ha. Belə adam prezident ola bilərmi heç vaxt? İlham Əliyev e, həbs edilib, bütün pulları əllərinə əlindən alınandan sonra bu sülh ailəsini bunlara ailəlikcə qüllələmək lazımdır. Bunun başqa çıxış yolu yoxdur. Bu o qədər alçaq adamdır ki, təsvir elə prezident oğuru olar. Prezident bu qədər oğurluq eləyir. Azərbaycanda bütün bu oğurluq be. Və e, bunu bağışlamaq qeyri-mümkündür. Bu mütləq qüllələnməyə gedəcək bütün sülaləsi ilə ki bu cinsdən bir adam qalmasın. Hamısı güllələnəncə hər iki tərəf Əliyevlərdə, Paşayevlərdə. Və e, bu bunu Azərbaycan türk xalqı başa düşdü. Lakin gör bizim bəd baxçılığımıza bax ki mən üzümü türkə türk xalqına tuturam. İlhamı e, pula görə müdafiə edənlərin biri də e, pul gər cibinə çalışan milyarder olmuş Russiyadan milyardlarla pul almış İlham Əliyevin əleyhinə Recep Tayyip Erdoğan da Recep Tayyip Erdoğan da bir prezident olaraq rüşvət xorluq eləməyə onun qatıq yeri yoxdur və milyarder olmağa onun qatıq yeri yoxdur. Öz ailəsinə, qohumlarına, dostlarına şərait yaradıb, deməli Türkiyəni əslində Türkən əleyhinə, Türkən ziddin olaraq Türkiyəni soyublar və elə bir siyasət aparırlar ki, Türkiyəni izole edir bütün türk ölkələrindən və e, bunun axırı türk ölkə üçün pis olacaq. Türkiyə dağılacaqdı. Və ona görə də mən burdan türk və türklərinə deyirəm, Erdoğanı radd edin. Bu adam savatsızdır, bu adam rüşvət xordur, bu adam e, o, rusların müdafiə elədikləri e, rüşvət xorlarını müdafiə eləyir. İlham Əliyev başda olmaqla Azərbaycan soyulur, dağılır millətin yarısı ə, Azərbaycandan qaçıbdı və Azərbaycan da olan millətin yarısı isə ə, çox qaçıblar, həddindən artıq dərəcədə bunlar istismar olunublar. Nəinki maddi cəhətdən, eyni zamanda müharibədə bunları ölümə verməklə ə, İlham Əliyevin ə, özü isə qaçıb, ailəsi də qaçıb Dubaya, Fransaya və s. yerə gedib Müharibə qətilindən sonra gələcək Azərbaycan ordusu açıq-açıq qalib gəlib. Və bu bilirsiz, əslində yalançı qələbədir. Bu Putinə icazə verdiyi qələbədir. Bununla Putin əksinə Azərbaycanın suverenliyinə toxunub və xoxulub Azərbaycana, Dağlıq Qarabağa qətiyan imkan vermədi ki, deməli Azərbaycan ordusu öz Dağlıq Qaraqabax ərazisini də Azərbaycan ərazisində tamamilə alsın. Bu təbii idi. Bilirsiniz, mən sizə bir söz deyim. Şəxsus ki Putin Parisin, eee, Crusaderlər, Haçbələstlərin əlində olan, eee, eləcə də Yahudilər bu, bu İlham Əliyevi soymaq mümkün olan insandır. İlham Əliyev bütün qazancını bir özünə götürür, 50%-ni bütün neftdən gələn, Azərbaycandan gələn var dövləti e, yarısını özünə götürür, yarısını isə Putinə, qərb ölkələrinə və e, e, yahudilərə e, peşqəş verir. Eyni zamanda Rəcəb Tayip Ərdoğana da bax mən burdan türk və türklərinə deyirəm. Rəcəb Tayip Ərdoğan İlham Əliyevdən milyardlarla pul alıb, özünə Putinin e, e, yanda deyirəm. Təchli filə bu əmri ilə verilib o pul e, İlham Əliyev tərəfindən. Gör İlham Əliyev nə qədər alçaq, nə qədər əhvaltı adamdır, nə qədər satqın, nə qədər naqış adamdır. Azərbaycanın nə e, ə, əhalisinə yaxşı pul verir. O qum kimi çaxlayır, ey onlar, qum, başqa şey demirəm. Az çox çabalayanlar da bütün əlindən var dövləti alıb ee onları yaman günə qoyur. E, Hamsı monopolya altına qul kimi salaraq e, deməli Azərbaycan xalqını qula çeviribdi. Azərbaycan xalqının 50 faizi ki, yerdə qalan qula çevrilib. Bu müharibədə qalib gələn millət ordu qətiyən e, e, normal pul ala bilmir. Onlara 80 manat pul verir. Halbuki e, e, bu Türkiyədə böyük narazılığa səbəb olub türk üç ordu generalları və admiralları arasında Türkiyədə vuruşan əskərlər, zabitlər, ordu generalları və s. əskərlər hələ ən azı deməli ə, Azərbaycanda olduğundan 10 dəfələrin çox pul alır. Yəni onlar da təklif eləyirlər ki, türk generalları İlham Əliyev deyirlər ki, bu əskərlərə hansı ki qazilərdir onlara ən azı hər birinə 500 ıı, manat aylıq pul verilməlidir. 500 manat və onların işlə təmin edilməsi, onların işinə kömək edilməsi və bizneslərinin getməyinə hamsını bütün millətin kömək etməli. Fikir versən Elam əhalisini dilənçi günündə saxlayır. Deməli İlham və bütün sülahlı ailəsi bu biz ıı, Azərbaycan prezidenti deyil, o oğru başından nə prezidentdir? Millətinə divan tutandan nə prezidentdir? Bütün pullarını hamısını yarsı Əliyev də orada, burada, Fransa'da, İngiltərədə, Saraylar, Amerikada, eee, Türkiyədə, ə, İsraildə və s. təsvirlərin gör Azərbaycan nə gündədir? Sözsüz Qazaxıstanda hərbi çevrilik olacaq, mən onu deyirəm sizə. Lakin bu hərbi çevrilik ancaq bir yol ola bilər. Gərək İlham Əliyevi Türkiyədə müdafiə edən Rəcəb Tay e, karrupsioner, pulgir, millət düşməni olan, savatsız olan Rəcəb Taybərdoğan raddolmalıdır hakimiyyət başından Türkiyədə. Əgər Türkiyədə hərbi hakimiyyət e, hakimiyyətə gəlsə, bu ən optimal Türkiyə üçün variantdır. Belə olsu Azərbaycan da hakimiyyət e, ordu vasitəsilə e, yığılacaqdı. Bu e, millət düşməni olan İlham Əliyev e, və onun sülalə ailəsi və e, hakimiyyəti hamsı güllələnəcəkdi. Onları bağışlayası e, səviyyədə değillər. Onlar mütləq güllələnməliydi. Və Azərbaycanda da bunu ancaq ordu eləyə bilər. Bizim e, ordumuz Türkiyə ordusu ilə birlikdədir bu. Lakin Ərdoğan raddə olmalıdır birinci. Ərdoğan raddə olmasa qoymayacaq ilan millət düşməni olan İlham Əliyevi ə, hakimiyyətdən götürsünlər ə, Azərbaycan ordusu və Türkiyənin köməyi ilə. Razar Tayyip Erdoğanın özü də türkdür. Bu xaçbərəslərin siyasətidir. Mən indi ə, Türk strategiyasından danışanda Türk strategiyası hansı e, nələrə görə e, e, ortaya çıxmalıdır? Əvvəlmən onun səbəblərini deməliyəm ki, niyə bu türklərin başını oynatırlar? E, deməli, e, Qərb ölkələri, eləcə də Rusiya və türk hakimlərini, Recep Tayyip Erdoğan kimi rüşvətxor, cibi üçün çalışan hakimləri ələ keçirdərək türk ölkəsinə, türk xalqına divan tutur və türk xalqının da hələ türkə türklərinin də yaşayış səviyyəsini aşağı salır. Mən eee burada ümumi strateji kimi götürsək, e, Türkiyəni Çindən ayırmayacağam. Türk və Çin xalqlarının düşmənləri kimlərdir? Mən bunu e, e, əvvəlcə deyim ki, siz baxın görün ki, niyə bu Asiya xalqlarına divan tutuluq, xüsusilə Çinnlilərə bir güclü xalq kimi, çoxsaylı və intellektli xalq kimi, elicə də Türklərə çox vuruşan intellektli xalq kimi, ıı, və böyük əraziləri olan ölkələr kimi. <coughs> Əvvəla qərb ölkələri güclənəndən sonra Osmanlı imperiyası yıxılandan sonra, yəni 1-ci Dünya müharibəsində türk ölkələrinin işğalı ilə məşğul oldular. Həm qərb ölkələri, həm Rusiya Deməli Çar Rossiyası, Rus İmperiyası da ıı, İran'dan bö ıı, böyük bir türk ıı, hissəsini, Cənubi Qafqazın türk hissəsini qopardaraq İranı, İran, İran türklerini zəiflətdi. Təsəvvür eləyin ki, bu dəqiqa Azərbaycanda ıı, 10 milyon türk var. Amma bu İran türklerini zəiflədir ayrıca bir ölkə olmaqla. Deməli İran, Azərbaycan, İran ıı, Türk ıı, İran Türklerine qoşulsa İ, İran'da tamamilə türk hakimiyyətini qurmaq ol, olacaqdı. Onu görürük ki çoxluq Azərbaycan türklərinin, ə, çoxluq İran türklərinin əlinə keçəcəkdi. Bu 10 milyon da əlavə ediləcək İran türklərinə. Sonra ə, deməli birinci türk ölkələrinin xəyalı qərb xaçpərəstlər tərəfindən eləcə də Rusiya tərəfindən türkələrə qarşı başlayan muharebələr türk ölkələrinin işğalı ilə nəticələndi. Sonra türk ölkələrinə çalışırlar ki, qeyri türk ölkə qeyri türk rəhbərlər qoysunlar, Rəcəp Tayyib Ərdoğan kimi və eləcə də Azərbaycanda da deməli Nariman Qumarbas özünə cavab verə bilməyən, ağıl zəifliyi olan, yüngül şizofreniyası olan İlam Əliyev kimilərini adı türk olsa da özü türk olmayan adamları qoyurlar ki, darmadağın eləsinlər bu türk ölkələri, türk millətlərini elə e, yazığı günə salsınlar ki, onlar deməli özlərini aşağı sort millət hesab eləsinlər. Bax bu dəqiqə e, e, İlam Əliyevin Soygunçuluğu və türk türk xalq türk xalqını aşağı salmağı bunu göstərən əlamətlərdən biridir. İlam Əliyev burada tək deyil. Sözsüz ki, Camaləddin Heydarov da belə ol çox türkdü. O türk, o bilmərəm hansı millətdəndir o. Bayquşox şür üzündən də. O köpəy oğla adamın biridir. O da bütün pulları mənimcə yəri xalqı yaman günə salır. E ə milli ambəv milyarderlərin biridir Sülalə ailəsindən sonra Paşayevlərdir, murdar insanlar pula görə ə, bütün millətini qurban veriblər. Deməli, təsəvvür eləyin ki, ə, eləcə də bunların qoyduğu Naxtəvanlı generallar və ə, ə, Ermənistandan gələn Heydər Əliyevin mafiyası içi əl insanov olmaqla Bunlar hamısı murdar insanlardı, öz xalqını tapdalayan insanlardı, xalqı soyan insanlardı. Bunlar milliatlarla pul toplayıblar. Qeyriqanuni olaraq öz xalqını e, deməli həyatın dibinə salıblar, dilənçəyibblər. Və indi də hələ Camalə Dineydarov keçmək istəyir hakimiyyətə, güya ki bu e, e, şizofren Gilhamdan yaxşı olacaq və ya acgöz Paşayevlərdən fərq yoxdur. E, rusların planı da ki, e, ola bilər ki, keçirsinlər Kamaləddin Əjdərovu. Eləcə də Əli İnsanov burada müxalifət adı ilə bu şey eliyir, ortada oynuyor. Özə fikirlərsə nə etimad hökumətinə çalışır, ha? hökumət əleyhinə vuruşmur. Necə Kamaləddin açıq şəkildə vuruşmayan kimi hökumət əleyhinə. Bu da vuruşmur. E, deməli, e, e, etimat hökumətinə çalışır. Fikir verəsən, bu mordarlar əgər hakimiyyətə gəlsələr, buralarə heç bir fərq olmalı olmacaq. Buların üçünü üçünü də tutub qüllələmək lazımdır. Vəssalam, bunun ayrı əlacı yoxdur. Sonra ə, Deməli, güclü türk ölkələrindən İran və Türkiyə parçalandı. Görürsünüz kimi də. Nə İran öz ərazisini saxladı, İran türk ölkəsi kimi ha. Mən Türk İran Fars ölkəsi deyil. Farslar azlıqdadır. İkincisi də keş bilinmir İranda neçə millət var. Onlar onlar deyil. E, mən sizə deyim ki, İran da parçalandı. Bir hissəsini Rus imperiyası götürdü. İndi Zaqafqaziyada adı, adı. ilə 3 üç, üç ölkə yaradıb. Halbuki orada Ermənistan olmuyub, Gürcüstan isə həddindən artıq dərəcədə İran torpaqları verilib Gürcüstanə. Hə, Gürcüstan əslində avtonomiya şəklində olub bir anda e, və az torpaqları olub. Həddindən artıq geniş torpaqlar veriblər onlara. Bu da rusların işidir. Və eyni zamanda qərblilərin. Türkiyəni özü parçalayıb, o böyük Osmanlı imperiyasını hamısını ləğv elədilər, getdi. Türkiyəni özünü də bu tərəfdən addıca qaldılar, Qarsa da Rusiyə götürsün, Ermənlərə versin. Bilirsiniz, bunlar Ermənlərdən balaca xalq olduqlarını görə ki, yekə xalqlar faşizmi elədiyinin qarşısına yalanla pərdə çəkmək üçün Ermənlərdən istifadə edib, Erməni olan vasitəsilə Türkləri qırıblar. Və Ermənlərə hər cür kömək ediblər, özləri də ordu ilə kömək ediblər. Ruslar da Qərbi Avropa bu günə kimi kömək edirlər, isteyirlər. Hələ bütün Türkçəni ləğv elib Ermənistan qursalar, özləri bililəy Ermənlər azdır, amma o əgər Amerika bu işi görsəy, Avropa və həm də Rusiya onlara deməli bir faşist kimi, cinsit türk haqını cinsit eləyən kimi məhkəmə eləyici idilər. İndi təsəvvür elə özləri qıraqda durub balaca erməni xalqını ortaya salıblar. Sözsüz qermənlər orada qalmayacaqlar. Mənim strategiyam nə tərdir? Bax buna diqqətlə qulaq asın. Türk e, türkə türkləri də Azərbaycan türkləridən. Deməli e, e, qulaq asınlar. E, strategiyanın birincisidir ki həm birinci türk Türkiyədə e, e, rüşvetxor türk olmayan və acgöz türk düşmən olan rəcəb tayib erdoğan türkiyədən hakimiyyətindən istifa verməlidir və onun bütün pulları, milyardları əllərindən alınmalıdır onun və qohumlarının bu bir ondan sonra türk ordusunun köməyi ilə mən çox arzu edirəm ki türk xalqı türkiyanın yəni, ordu generallarını və admirallarını deməli seçsinlər türk hökumətini müvəqqəti olaraq ən azı bir on il deməli türk generalları və admiralları türk hökumətinə vələməlidirlər. Bu olsa avtomatik olaraq türk ordusu Azərbaycan ordusu vasitəsilə Azərbaycanda İlham Əliyevə hökumətdən götürüb həbs edilə, edilə bilər və orada da ordu